Dünən İstanbul'da Türk Ədəbiyyatı Vəqfində Türkiyə-Azərbaycan əlaqələrinin dünəni və bugünü mövzusunda konferans keçirilib. Konferansdan sonra xalq şairi Sabir Rüstəmxanlının Türkiyədə yeni nəşr olunmuş çocukluğa dəyən kurşun, astar kitablarının təqdimatı və imzalama mərasimi olub. Bugün isə İstanbul Universitetinin Ədəbiyyat Fakültəsində xalq şairi Sabir Rüstəmxanlı ilə görüş keçiriləcək. Görüşdə şairin yeni iş uzu görən kitabları təqdim ediləcək. Türk Ədəbiyyatı Vəqfinin təşkilatçılığı ilə keçirilən tədbirdə Profesör Doktor Həyati Develi, Profesör Doktor Ramazan Korkmaz, Profesör Doktor Yakup Çelik, Doktor Erol Ülgen, Türk Ədəbiyyatı Vəqfinin başkanı Sərhad Qabaqlı, Türk Ədəbiyyatı Jurnalinin baş redaktoru, kitabların tərcüməçisi İmdat Afşar, millət vəkili Tənzilə Rüstəmxanlı və başqaları iştirak edəcək. Azərbaycan ədəbiyyatında milli ruhun dirilişi mövzusunda qonaqların və tələbələrin qarşısında çıxışlar ediləcək.